NATO sammitində Ukraynaya çox ciddi dəstək qərarları verildi və əvvəlcə izləyicilərimizə həmin qərarları təqdim edək. İlk növbədə Ukraynaya ediləcək qərb yardımlarının koordinasiyası keçdi NATO-nun üzərinə. Yəni, indiyə qədər bu işi ABŞ Ramştayn formatında həyata keçirirdi. Aylıq toplantılarda ABŞ Müdafiə Nazirliyinin rəhbərliyi ilə bütün o koalisiyaya daxil olan 50 ölkənin rəsmiləri müəyyənləşdirirdilər ki, kim Ukrayna üçün nə edəcək. İndi əslində bu həm də ABŞ-dakı gözlənilən prezident seçkilərinə hazırlıqdır ki, hər ehtimala qarşı birdən indiki prezident seçilməsə, o varianta hazırlıqdır və biz bu barədə danışmışdıq ki, artıq NATO o varianta da hazırlaşır. İndi bunu rəsmi qərara bağladılar. NATO-nun Ukraynaya hərbi yardımları, məhz hərbi yardımları koordinasiya etmək üçün xüsusi ofisi yaradılır Almaniyada. Bu ofisə 800 nəfər zabit təyin olunur. Onların nümayəndəliyi Kiyevdə də oturacaq. Və deməli, Ukraynaya edilən hərbi yardımların hamısını NATO təşkil etməyi özlərinə götürür və ilkin olaraq 2025-ci il üçün 40 milyard avro, təqribən 43 milyard dollar miqdarında hərbi yardımı NATO təmin eləyəcəyini artıq özlərinə götürdü bu sammitdəki qərarla. Haradan götürülüb bu 40 milyard rəqəmi? Deməli, indiyə qədər ki, 2 il yarımlıq dövr ərzində hesablayıblar ki, Qərbin bütün dövlətlərinin Ukraynaya etdiyi hərbi yardımlar, söhbət ancaq sırf hərbi yardımlardan gedir. Çünki Ukraynaya həm humanitar yardımlar da gedir, həm iqtisadi yardımlar da gedir. Ona görə rəqəm çox böyük alınır. Hətta ABŞ-ın son ayırdığı 61 milyardın da ancaq bir hissəsi hərbiyə gedirdi. Qalan hissəsi iqtisadiyyatla, humanitar məsələlərlə bağlı yardımlara aid idi. Ona görə də NATO hesablayıb ki, son 2 il yarım savaş ərzində Qərb quruluşları ildə təqribən 40 milyard avro miqdarında hərbi yardım eləyiblər və bu Ukraynaya əsasən kifayət eləyib. Ona görə də həmin rəqəm oradan götürülüb ki, yəni indiyə qədər edilmiş yardımları azaltmamaq şərti ilə gələn il üçün də vəsait ayrılıb. Bu nə deməkdir? Bu o deməkdir ki, qarşıdakı il yarım üçün Ukraynanın hərbi maliyyələşdirilməsi tam təmin olunub. Hətta 2 il də saymaq olar. Çünki sonuncu ABŞ-ın ayırdığı yardım gec ayrılıb və ona görə də onun istifadəsi gecikir. Və beləliklə, hal-hazırda Ukraynanın istifadə eləmədiyi çox böyük miqdarda ayrılmış yardımlar var. Üstəgəl, deməli, ABŞ tərəfindən Rusiyanın dondurulmuş kapitalının hesabına ödəniləcək 50 milyardda yardım, daha doğrusu kredit ayrılıb. Bunların hamısını hesablayanda, deməli, 2025, hətta 26-cı ilə də keçsə savaş onun iqtisadi baxımdan, hərbi baxımdan müdafiəsi təmin olunmuş olur. Bax, bu ən mühüm qərardır ki, ABŞ-da seçkilərin necə keçməyindən asılı olmayaraq, artıq o Qərb İttifaqı, NATO bütövlükdə Ukraynanı müdafiə etməyi özlərinə götürür və proporsional olaraq hər bir dövlətin ümumi daxili məhsuluna proporsiya uyğun olaraq o 40 milyard avronu bölüşdürür və üzərinə öhdəlik götürür ki, gələn ildə bu maliyyələşmə həyata keçəcək və onun idarə olunmasını da NATO həyata keçirəcək. Bax, bu çox mühüm Ukraynanı faktiki məğlubiyyətdən sığortalayan bir qərardır. İkincisi, NATO sammiti günlərində çox mühüm hadisələr baş verdi Ukrayna ilə bağlı olaraq. Çoxdan bir neçə aydır ki, vəd olunan hava hücumundan müdafiə sistemləri ilə bağlı, Patriot batareyaları ilə bağlı mühüm qərarlar açıqlandı. Bilirsiniz ki, sammitdən daha öncə Almaniya artıq özlərinə düşən o Patriot batareyasını təqdim etmişdi, o çatdırıldı artıq Ukraynaya. Sammit günlərində ABŞ prezidenti Biden ABŞ-ın da bir batareya, Patriot batareyasını təqdim etdiyini bildirdi və dedi ki, ən yaxın günlərdə Ukraynada olacaq bu batareyada, çünki o ambarlardan götürülüb veriləcək. O sifariş verilmir ki, bundan sonra istehsal olunsun və Ukraynaya verilsin. O hazır Pentagonun ambarındakı ehtiyatdan veriləcək Ukraynaya bir neçə gün ərzində. Və üstəgəl Biden elan etdi sammitdə ki, 5 strateji hava hücumundan müdafiə sistemi, yəni 4 batareya, Patriot, bir batareyada onun analoğu olan, İtalyan-Fransız analoğu olan SAMP-T
bateriyası Ukraynaya nəhayət veriləcək yaxın həftələrin ərzində. Bu nə deməkdir? Bu o deməkdir ki, Ukrayna ki, yaz aylarında müttəfiqlərindən 7 batareya Patriot tələb eləmişdi, onun artıq 5-i reallaşmış olur. Yəni biz əvvəllər danışmışdıq, hələ başqa namizədlər də var. İsraildən 8 batareya Patriotun da müzakirələri gedir. Amma bunlar hələ biraz nisiyədir belə deyək. Amma nağd olanı, bu sammitdə elan olunanı, deməli, əgər müharibənin 2 il yarımı ərzində Ukrayna cəmi 3 batareya Patriotla müdafiə olunmuşdursa, indi artıq onun 8 batareyası olacaq. Və ona görə də bu Ukrayna baxımından çox böyük bir üstünlükdür və nəhayət sizin də sualınızda vurguladığınız kimi F-16-larla bağlı müjdə verildi. ABŞ-ın dövlət katibi Blinken elə oradakı görüşdə, oradakı briefingdə elan elədi ki, biz burada danışdığımız vaxtlarda artıq ilk F-16 eskadrilyaları Ukraynaya təhvil verilir. Əlbəttə ki, onlar birbaşa o grafiki, nə zaman, kim, harda onu ictimailəşdirməzlər. Çünki Rusiyaya bu şans verər ki, F-16-lara dərhal hücum edilsin. Amma o açıqlamadan belə məlum oldu ki, artıq ilk F-16-lar Ukraynadadır və yaxın zamanda onlar bunu dedilər ki, bu yayın ərzində Ukrayna səmasında nəhayət F-16-lar vuruşacaqlar, Ukraynanı müdafiə edəcəklər. Nəyə görə bu F-16-ların verilməsi bu qədər ləngidir və sizin sualınızın sonuncu hissəsi ki, nələri dəyişə biləcək bu savaşdan? Ona görə ləngidir ki, F-16-ların verilməsi bir neçə səbəb var. Burada mən ən başlıcalarım vuruluyum. Biri ondan ibarətdir ki, F-16-ları verməzdən öncə, demək ki, NATO strategiləri düşündülər ki, Ukraynanın hava hücumundan müdafiə sistemi o qədər gücləndirilməlidir ki, bizim bu çətinliklə verdiyimiz F-16-lar və onları sürən pilotlar asan ov olmasın Rusiyanın hava hücumunun qarşısında. Axı biz əvvəllər də danışmışıq, Rusiyanın da özünə görə hava hücumundan müdafiə sistemi var. Hə, ola bilsin ki, onlar Patriot qədər, Iris-T qədər, NASAMS qədər dəqiq deyil. Adını çəkdiyim Qərb hava hücumundan müdafiə sistemləri, məsələn 95%, 98% miqdarında təminat verirsə, amma Rusiyanın hava hücumundan müdafiə sistemləri də ən azı 50-60% hədəfləri vurur. Deməli, ona görə də həmin hava hücumundan müdafiə sistemləri cəhə xəttinə yaxın ərazidə mövcud olduqca Ukraynaya verilən F-16-lar üçün real mövcudluq təhlükəsidir. Ona görə də bir neçə aydır Atakamslar vasitəsilə Rusiyanın hava hücumundan müdafiə sistemlərinin ovu gedir. Bütün cəhliyə yaxın xəttdə, xüsusilə də Qrımda. Qrımda həddindən artıq çoxlu hava hücumundan müdafiə sistemi yerləşdirilir. O cümlədən Donetsk vilayətinin, Lugansk vilayətinin biraz arxa hissələrində, yəni Ukraynadan biraz aralda da hava hücumundan müdafiə batareyaları Rusiya yerləşdirilmişdi. İndi bir neçə aydır ki, onların təmizlənmə prosesi gedir. Və paralel olaraq, indi haqqında danışdığımız Patriotlar gətirilir. Yəni, F-16-ları gətirib sən müdafiəsiz qoyacaqsansa, hazır yem, ov eləyəcəksənsə, bu işin səmərəsi olmayacaq. Əksinə, Rusiya təbliğatı həmin o vurulacaq 5-10 F-16-lardan böyük təbliğat aparacaq. Yəqin ki, bizim hörmətli izləyicilərimiz bilirlər ki, Rusiyada, Moskvada bir sərgi açılıb, demək, döyüşdə vurulan Qərb silahlarının nümayişi aparılır. Əlbəttə ki, bu saat indi Ukrayna əsasən Qərb silahları ilə vuruşur. Minlərlə orada zirehli texnikadan söhbət gedir və onların arasında vurulanlar da var, itirilənlər də var və həmin o vurulan bəzi Qərb texnikalarını Rusiya götürüb aparır, Moskvada biraz təmir eləyib, orabısın, burasını düzəldib, onu nümayiş etdirir ki, biz Qərb texnikasını vurub sıradan çıxardırıq. Təbii ki, savaş olan yerdə itki də olacaq. Amma bu, Rusiya əhalisini ruhlandıran faktorlardan biridir və F-16-larda da itki çox olsa, təbii ki, itki olacaq. Mütləq itki olacaq. Deməli, heç bir belə deyək də, elə silah yoxdur ki, o möcüzəvi silah olsun, onu vurmaq mümkün olmasın. Amma bu itkilər əsaslandırılması çətin olan səviyyədə olsa, bu, Ukrayna düşərgəsində bədbinlik, Rusiya düşərgəsində isə biraz özgüvəni artıra bilər. Ona görə də, deməli, nə etdilər NATO strategiləri? Onlar məsləhət elədilər ki, biz ilk növbədə Rusiyanın hava hücumundan müdafiə sistemini zəiflədək,
Ukraynanın hava hücumundan müdafiə sistemini gücləndirək və ondan sonra artıq F-16'ları verək ki, F-16'lar asan of olmasın. İndi bu hal-hazırda o proses gedir. İkinci səbəb nəyə görə ləngidildi F-16'ların verilməsi? Bilirsiniz, F-16'lar yaxşı texnikadır. Amma pilotun ustalığı onun imkanlarını açır, yaxud da belə deyək də o imkanlar az miqdarda istifadə olunur. İndi demək olar ki, bizim izləyicilərimizin hamısında ağıllı telefonlar var. Bu son model olan ağıllı telefonlar var. Onların bilirsiniz nə qədər funksiyaları var. Açıq etiraf eləyək ki, bizim bir çox izləyicilərimiz demək olar ki, o funksiyaların 10-15%-dən istifadə edir. Amma belə deyək, daha gənc nəsildən olan, telefonu, texnologiyanı yaxşı bilən istifadəçilər isə həmin telefonla nələr edirlər. Demək ki, onun üçün o hər şey deməkdir. Film də çəkirlər o telefonla, videolar da montaj edirlər, hər cür işlər görə bilirlər. Amma indi hər o ağıllı telefonu işlədən o funksiyalardan istifadə edə bilmir ki. İndi F-16'ları da elə düşünün. Bir var ki, bir neçə ayın ərzində bir təhər öyrədilmiş pilotlar bunu idarə eləsin. Bir də var ki, heç olmasa bir il bu təlimlər davam etsin. O F-16'ların imkanlarından o pilotlar maksimum istifadə edə bilsin. Ona görə də əvvəllər deyirdilər ki, bir neçə ayın ərzində bu təlimləri başa çatdıracaq. Amma təlimlərin gedişində gördülər ki, Ukrayna pilotları nə qədər çalışsalar da dil bariyeri var. Çünki F-16'ların idarə olunması ilə bağlı bütün proqramlar ingiliscədir. Dil bariyeri var, çətinlik çəkirlər. Daha da təkmilləşmək üçün əlavə vaxt lazım. Deməli, ikinci səbəb də bu idi. Üçüncü səbəb isə Zelenski bilirsiniz ki, hər fürsətdə elan edir ki, bizə çox F-16 lazımdır. 1-2 eskadrilya, nə bilim, 20, 30, 50 F-16 belə deyək, döyüşdə havanı müəyyənləşdirə bilməz. Oradakı vəziyyəti nəzarətə götürməyə bəs eləməz. Ən azı, deməli, Zelenskinin tələbi 128 F-16'nın verilməsi ilə bağlıdır. Hələlik bu rəqəm düzəlmir. Deməli, 86 F-16 ilə bağlı qərar var. Üstəgəl, demək, Miraj Fransanın təyyarələri ilə bağlı qərar var. İsveç öz təyyarələrini, Skripenləri təklif eləyir. ABŞ üzərinə bir neçə eskadrilya verəcəyini F-16 götürüb, amma rəqəmlər hələ məlum deyil. Və xüsusən pilotlar da hələ 128 həddində hazır deyil. Ona görə də bunu da o məqsədindən dedim ki, bizim hörmətli izləyicilərimiz, bu Ukraynaya azarkeşlik eləyən, onun qələbəsini tez görmək istəyən izləyicilərimiz həddindən artıq tez ciddi uğurlara özlərini hazırlamasınlar. Əlbəttə ki, F-16'ların gəlişi ilə Rusiyanın hava məkanındakı üstünlüyü başlayacaq məhdudlaşmağa. Birdən-birə aradan qalxmayacaq. Çünki o F-16'ların əvvəlcə az bir hissəsi gəlib çıxacaq və pilotların da hamısı hazır deyil onları istifadə eləməyə. Tədricən, 100%, bəlkə gələn əvvəllərinə Ukraynanın arzuladığı o 100-ün üzərində F-16 Ukrayna səmalarının qorunmasını təmin edəcək. Amma o vaxta qədər hər eskadrilya F-16 gəldikcə Ukraynanın mövqeləri daha da möhkəmlənəcək. Ukrayna həm öz fəzasını daha etibarlı qoruyacaq, həm Rusiyanın dərinliklərini daha yaxşı vuracaq, Qara Dəniz donanmasının qalıqlarını qovub məhv edəcəklər, logistik mərkəzləri vuracaqlar və çox ciddi Rusiyaya ağır zərbələr vuracaqlar. Amma, əziz həmvətənlər, biz bilməliyik ki, burada indi biz sadəcə kənardan baxırıq. Görün, siz indi Ukraynalıların yerinə özünüzü qoyun. Onlar əlbəttə ki, çox narahatlar ki, 2 il yarımdır bu savaş davam edir, 100 minlərlə itkilər verirlər. İndi də hələ görünmür ki, nə qədər davam edəcək. Amma bu belədir, obyektiv reallıqdır ki, Rusiya uzun zaman bütövlükdə NATO ilə savaşmaq üçün hazırlanıb. Və onun ordusu çox böyükdür, resursları çox böyükdür. İndi bütövlükdə NATO ilə savaşmağa hazırlanmış bu ordu, o qədər də böyük olmayan Ukrayna ilə savaşmalı olur. Yəni, Ukraynanın resursları da məhduddur, düzdür. İndi bizimlə müqayisədə, məsələn, Ukrayna da böyük dövlət sayılə bilər. Amma Rusiya ilə müqayisədə, onun resursları ilə, hərbi imkanları ilə müqayisədə böyük dövlət deyil Ukrayna. Ona görə də bunu da nəzərə almaq lazımdır. Asan və tez qələbə gözləmək lazım deyil. Amma NATO sammitində ən mühüm verilmiş mesaj bu oldu ki, Ukraynanın məğlub edilməsinə və Rusiyanın qalib gəlməsinə imkan verilməyəcək.